Ermənistanın hərbi ritorikasının hansı nəticələrə gətirib çıxaracağı elə indidən bəlli olsa da, Avropada vüsət götürən rüşfət qalmaqalları və bu qalmaqallarda erməni alqarqlardan adlarının hallanması Ermənistana ikiqat fiaskonu təmin edəcək. Avropa parlamentinin Yunan əsilli deputatı Eva Kaile və digər ermənipərəst deputatlara sponsorluq edən Kaspar Karampetyanın ardınca Rusiyada aktual siyasət məsələləri üzrə beynəlxalq agentliyin rəhbəri kimi tanınan Sargis Mirzaxanyanın korrupsiya maxinatiyaları bütün diqqəti Erməni diasporanın əli çirkli nümayəndələrinə yönəldir. Əslində bu kimi faktların ortaya çıxması hayların bütün dünya üzrə Azərbaycan əleyhinə apardıqları qara PR kampaniyasına da çox ciddi zərbədir. Çünki Sargis Mirzaxanyan da məhz Avropalı parlamentarları rüşvətə dadandırmaqla Sonda saxta Erməni soy qırımının tanınması, Laçın xankəndiy yolundakı aksiyaların humanitar terror adlandırılması və ölkəmizə qarşı sanksiyaların tətbiqi naminə onların səsinə qazanmağa çalışır. Necə ki, o Rusiyalı milliyadır və hökumət dairələrindən küllü miqdarda pul götürərək vaxtilə Krimin tanınmasına səs verən Avropalı siyasətçilərin xidmətlərini yüksək dəyərləndirmişdi. Burda diqqətə çəkən başqa bir məsələ də var. Bir zaman Erməniperes Rusiyalı deputat Konstantin Zatulinin yanında çalışan Mirzaxanyanın korrupsiya əməlləri belə bir həqiqəti ortaya qoyur ki, Erməni dəhlizlərində siyasətçilər, jurnalistlər və digərlərinin satın alınması üçün xüsusi texnoloji metod hazırlanıb və varlı Ermənilər vasitəsilə həmin metod müxtəlif strukturların qərarlarına təsir göstərmək, var dövlət hərisi olan fərdlərin ələ alınması üçün geniş şəkildə istifadə olunur. Hazırda qərb təşkilatlarında korrupsiyadan təmizlənmə kampaniyası gedir və güman etmək olar ki, bu proses gec-tez Ermənistan lobbisinin yaratdığı rüşvət şəbəkəsinə də gəlib çatacaq. Şübhəsiz, bu kimi ifşa faktları Azərbaycan əleyhinə indiki propaqandanı da keçəndirəcək. Darmadağın edəcək. Çünki Qərbdə hər nə qədər deqradasiya prosesi getsə də, Avropalılar beynəlxalq proseslərə neqativ təsir göstərən korrupsiya qalmaqallarına istiyanaşmırlar. Beləliklə rəsmi Bakının həyata keçirdiyi informasiya strategiyası məğlub Ermənistanın lobbi dayaqlarını da bir-bir sıradan çıxarır. Artıq Erməni çirkli pulları post-müharibə reallıqlarının dəyişməyə yetmir və ölkəmizin mövqeləri daha da güclənir.